Salam dostlar, hər vaxtınız xeyir olsun. Bəxtiyar Hacıyev ilə bağlı çox narahat edici xəbərlər daxil olub. Az öncə vəkil Aygın Layiç sosial şəbəkələr üzərindən həyəcan siqnalı qaldırıbdır. Demək, Aygın paylaşır ki, indicə Bəxtiyar Hacıyev zəng eləmişdi. Müalicə müəssisəsində ona qarşı olan rəftardan çox narazıdır. Ombudsmana və ailəsinə zənglərinə məhdudiyyət qoyublar. Adiyyəti yerlərə yazdığı ərizələri qəbul etmirlər. Valideyni ilə bugün görüşə imkan verməyiblər. Hədsiz dərəcədə psixoloji təsir altındadır. Dedi ki, bugün gün ortadan etibarən quru acılığa keçib. Bu, ölüm acılığı deməkdir. Və bununla bağlı ərizəsini də qəbul etmirlər. Deyir, müəssisədə canını boğazından yığıblar, davranışlarla. Mən sadəcə, əziz dostlar, vəziyyətdən narahat olmağa hər kəsi dəvət edirəm. Faciə baş verəcək. Bəxtiyar daha öncə ölkə istimaiyyətindən müdafiə xətti vasitəsilə bildiribdi ki, əgər bu halda ona zorakılıq göstərsələr məcburi qidalandırma olsa, intihar edəcək. Mən Ombudsman Səbinə Əliyevaya müraciət edirəm ki, mümkünsə qısa zaman ərzində Bəxtiyara baş çəksin və bir daha Ədliyyə Nazirliyinə, PNTSR xidmətinin rəhbərliyinə müraciət edirəm, xahiş və tələb edirəm ki, Bəxtiyara zorakılıq göstərib onun məcburi qidalandırılmasını həyata keçirməsinlər və Dövlət başçısı İlham Əliyev və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edirəm. Bəxtiyarı öldürməyin. Öldürməyin bu insanı.